Ermenistanın yeni xarici işlər naziri Ara Avanyanla bağlı sosial şəbəkələrdə ilginç məlumatlar yer alıb. Yeni nazirin Vikipediyası onun təyinatından dərhal sonra tam olaraq silindiyi iddia olunur. Bunu sosial şəbəkə istifadəçiləri Ayvazyanın Azərbaycanlı olması ilə izah edir. Bigaz Axaraca istinadən xəbər verir ki, Ara Ayvazyan həqiqətən də Azərbaycanın Hacıqabul rayonunun Navahi kəndində anadan olub. Atası isə Qüdrət Eyvaz oğlu Xancanovdur. Ara Qudratoviç Ayvazyan haqqında müvafiq məlumatlar bu Vikipediya'nın rus dilli şöbəsindən tələsik şəkildə çıxarılıb internetdə yalnız kiçik keç məlumatlar qalıb. Hazırda Vikipediya-da Ayvazyanın yalnız erməni dilində olan səhifəsini tapmaq olar. Orada isə Azərbaycanla bağlı heç bir məlumat yoxdur.